Salam, hər vaxtınız xeyir olsun Region TV-nin dəyərli izləyiciləri. Hər birinizi salamlayıram və yeni il münasibəti ilə təbrik edirəm neçə-neçə xoş illərə. Bu həftə biz gəlmişik təkər rubrikamızı çəkməyə, baxaq görək suallarımızı düzgün cavablandıran olacaqmı? Amma ilk öncə istəyirəm Şaxta baba, Maşa və Ayı ilə birlikdə Zigzag verilişinin izləyicilərini, bayramını təbrik edək. Nə deyirsiniz uşaqlar? Getdi? Mübarək! Gənclər, salam əleyküm, bayramınız mübarək. Sizə belə bir sual verim. O hansı sözdür ki, Azərbaycan dilində yazılanda da, deyiləndə də səhvdir? Yazılanda da, deyiləndə də səhvdir. Elə bir sual var ki. Yoxdur səndə? Yaxşı fikirlər, o hansı sözdür ki, həmişə yazılanda da, deyiləndə də səhv deyil? Silevrəcə gərək qəqə. Silevrəcə gərək qəqə. Burəcə sözdür. Yox, bilmirəm. Hansı aldı ki? Məndən soruşursunuz? Yə, mən bilmədim. Səhv sözü yazılanda da, deyiləndə də səhv deyil. Səhv deyil, bəzdir. Xanım, salam əleyki, bayramınız mübarək. Sizə belə bir sual verim. O hansı sözdür ki, Azərbaycan dilində həmişə yazılanda da, deyiləndə də səhvdir? Deyə bilmədim. Biraz fikirləşin, fikrimcə çətin bir sual deyil. O hansı sözdür ki, yazılanda da, deyiləndə də səhvdir? Yazılanda da, deyiləndə də səhvdir. Nə qədər? Təşəkkür edin. Sağ olun. Bayramınız mübarək. Neçə-neçə xoş illərə çıxasınız inşallah. Sizə belə bir sual verim. O hansı sözdür ki, Azərbaycan dilində həməşə yazılanda da, deyiləndə də səhvdir? Səhvdir. Fikirləşin, məncə elə çətin sual deyil. Bir də təkrar edim. O hansı sözdür ki, Azərbaycan dilində həməşə yazılanda da, deyiləndə də səhvdir? Məhəqiyyət deyəndə həmişə səhv deyirlər. Niyə? Nə bilim? Əslində, cavabımız o deyil idi, ancaq ilk dəfə olaraq fərqli bir cavab aldıq. Cavabımız səhv idi. Salam əleyküm, bayramınız mübarək. Olar əyləşim. Sizə belə bir sual verim. O hansı sözdür ki, Azərbaycan dilində həməşə deyiləndə də, yazılanda da səhv deyilir? Hansı sözdür? Bir də sözünü təkrar edək. O hansı sözdür ki, Azərbaycan dilində həməşə yazılanda da, deyiləndə də səhvdir? Səhv. Siz də sağ olun. Çox gözəl. Düz cavabı aldıq, getdik.